Günün yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bakıda intihar hadisəsi baş verib. Referans azın məlumatına görə hadisə metronun 20 yanvar metro stansiyası yaxınlığında Tbilisi prospekti 100-106 ünvanında baş verib. Məlumata görə 50 yaşlarında olan kişi özünü binadan ataraq intihar edib. O, əvvəlcə binanın qarşısında olan İAŞ obyektinin üstünə düşüb, daha sonra isə yerə çırpılıb.